إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Dördüncü qisim adı isə hər şey dəlalət edir. İstər feili sifətlər olsun, istər zatı sifətlər olsun, istər tənzih məsələsi olsun. Yəni Allah subhanahu taalanı bütün qüsur və eyblərdən uzaqlaşdırmaq məsələsi olsun. Hər şey dəlalət edir. Məsələn, əl-azim. Yəni Allah subhanahu taala əzəmətlidir. Məsələn, Allah subhanahu taala öz zatı ilə əzəmət sahibidir. Zatı ilə əzəmət sahibidir. Deməli, azim Allah'ın zatına dəlalət elədi, zatının əzəmətliyinə dəlalət elədi. Həmçinin feili sifətlərinə də dəlalət eləyir. Çünki Allah subhanahu taala görməsində, eşitməsində və danışmasında, yaratmasında və ruzu verməsində bütün feili sifətlərində məxluqata bənzəməz və bütün feili sifətlərində o əzəmət sahibidir. Düzdürmü? Həmçinin Allah bütün eyblərdən və qüsurlardan uzaq olması ilə artıq əzəmət sahibi oldu. Çünki Allahın bütün eyblərdən və qüsurlardan uzaq olması onun əzəmətliyini isbat edir. Fikir versən, azim ismi, həmçinin Ali, həmçinin Məcid. Bu isimlər hər şeyə dəlalət edir. Məna cəhətdən dörddür. Birincisi, o isimlərdir ki, Allahın zatı sifətlərinə. İkincisi, o isimlərdir ki, Allahın feili sifətlərinə. Üçüncüsü, o isimlərdir ki, Allahdan bütün qüsurları və eyibləri uzaqlaşdırmağa. Dördüncüsü isə hər şeyə dəlalət edən Allahın gözəl adları.